2023 Mart və İyun ayları dünyada yeni bir fraqman yaşandı. Əslində bəhs etdiyim yeni dünya tam anlamıyla 2024-ün yanvar ayından etibarən daha görünür olub. Dünya çox qarışacaq. Sizlər də bilirsiniz ki, indi İsraildə, Almanyada, Fransada, Amerikada, Çində böyük ayaqlanmalar, bankaların çöküşü başlayıb. Bu hələ fraqman, bu hələ başlanmışdır. Sadəcə biz önümüzdəki illərdə nələr yaşayacağıq, ilk addımlarını indi görürük. Önümüzdəki illərdə əlimizdəki pulları sorğulamağa başlayacağıq. Çünki ölkəmizdə və dünyada böyük inflyasiya var və bunu düşürə bilmirlər ya da düşürmək istəmirlər. Bu da o deməkdir ki, dövlətlərin idarə etmə qabiliyyətləri zəifləyəcək. Dövlətlərin idarə etmə qabiliyyətləri zəifləyib, insanları çeşitli təbii fəlakətlərlə, çeşitli müharibələrlə zorlayacaq, imtihan edəcək. Dövləti idarə edənlər xalqa, millətə hakimiyyətdə qalmaq üçün çeşitli nağıllar danışacaq və sonunda birilər çıxıb deyəcək ki, nə edirsiniz siz? Nə edirsən sən? Dünyanı nə hala saldınız? Dünyanı nə hala salırsınız? Dəyərli insanlar, sizlərin də bildiyi üzərə dünyanın bu günlərə gəlməsi və dünyanın ən böyük problemi böyüməmiş, ərkön şəxsiyyətdə diqqətləri üzərinə sadəcə diktatorluqla, hegemonluqla əldə etməyə çalışan, hələ insan ola bilməyən, insanların dövləti idarə etmə qabiliyyətindən, çalışmasından, siyasətə atılmasından qaynaqlanır. Çünki siyasəti həqiqətən öz biliyinin hesabına oxuyan qisim heç vaxt tərcih etməz. Öz işində gücündə olan biri sadəcə öz işi ilə, öz gücü ilə məşğul olar. Lakin uşaqlıqdan boş doldurulmuş eqoları və istəkləri ucbatından başa keçib, heç düşünmədən insanların şuur altına vətənpərvərlik, millət, xalq, bayraq şuarları ilə girərək özlərinin narsist düşüncələrinə görə ölkənin insanlarını qurban edirlər. Bu arada təhsil alıb dövləti idarə etmək insan olmaq mənasına gəlmir. İnsan dediyimiz canlı bir bütünün xeyrinə düşünər, ancaq özünü yox. Təəssüf olsun ki, elə bir cəmiyyətdə yaşayırıq ki, birləri bizim başımıza keçib idarə etməsi şərtdir düşüncəsindəyik. Sanki insan yox, qoyun sürüsüyük ya da özümüzü qoyun kimi aparıq. Təhsil alaraq ruhlarının əxlaqsızlığına göz yuman biz insanlar bu kimi insanlara nə vaxta kimi göz yumacağıq? Əxlaqsız cahillərin idarə etdiyi bu dünyanın bu günlərə necə gəldiyini artıq hər kəs görür. Sadəcə səslərini çıxarmaqdan qorxurlar. Lakin artıq bir yerə qədər dünya oyanır. Sizlər də bilirsiniz ki, dünyada ayaqlanmalar baş alıb gedir və bu ayaqlanmalar 2024-ün yanvar ayından etibarən daha da görünür olub. Çünki fərq ediblər insanlar. Adicə biz nə üçün vergi ödəyirik? İlk öncə bunu sorğulamağımız lazımdır. Biz nə üçün vergi ödəyirik? Bu cəmiyyətin bir üzvü isək əgər, təbii ki, vergi ödəyəcəyik. Ancaq bütün dünyada insanlar bunun üzərində düşünməyə başlayıb və bu düşündüklərinin cavabını almaq istəyirlər. Bizim ödədiyimiz vergilərlə dövləti idarə edənlərin maaşlarını ödəyirik. Lakin o insanları biz seçirikmi? O zaman dövləti idarə edənlərin işi biz milləti, xalqı ədalətli şəkildə istiqamətləndirməkdir. İndi kim ədalətli şəkildə dövləti idarə edir? Kim bu ədalətsizliyə səs çıxarır bəs? Harda var? Yox idi. İndinə kimi? İndi-indi artıq oyanışlar, aydınlanmalar başlayıb. Yeni dünyanın insanı dünyada ədaləti sorğulayacaq. Üçüncü bölümdə görüşərik.